Naftalanda sağlamlıq turizmi mövzusunda beynəlxalq elmi konferans keçirilir. Naftalan sağlamlıq və turizmin sinerji mənbəyi, regionda yeni reallıqlar adlı beynəlxalq elmi konferans, Naftalan şəhər icra hakimiyyətinin təşəbbüsü, Dövlət Turizm Agentliyi və Səhiyyə Nazirliyinin birgə təşkilatçılığı, PMD Hospitality-nin tərəfdaşlığı ilə baş tutub. Məqsəd Naftalan şəhərinin regionda kurort fəaliyyətinin və turizm inkişafında sinerji mənbəyi kimi rolunun, eyni zamanda potensialının dəyərləndirilməsidir. Naftalan şəhər icra hakimiyyətinin başçısı Vüqar Novruzov bildirib ki, hazırda şəhərdə beynəlxalq standartlara cavab verən otel və sağlamlıq mərkəzi gün ərzində 3400-dən çox insana xidmət göstərmək imkanına malikdir. İşğaldan azad olunmuş ərazilərdə prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov isə azad olunan ərazilərdə aparılan irimiqyaslı bərpa quruculuq işləri haqqında məlumat verib. O, Qarabağın zəngin turizm potensialının bölgənin yenidən qurulmasında mühüm rol oynaya biləcəyini diqqətə çatdırıb. Emin Hüseynov Qarabağda turizmin müxtəlif növləri üzrə potensialın mövcudluğunu bildirərək vətəndaşların böyük qayıdışının təmin edilməsi, baza və sosial infrastrukturun yaradılmasının bu potensialın istifadəsində əsaslı rol oynayacağını bildirib. Qarabağın hava qapısı hesab olunan Füzuli Beynəlxalq Hava Limanının tikilməsinin bölgənin turizminə töhfə verəcəyini vurğulayıb. Emin Hüseynov əlavə edib ki, azad edilmiş şəhərlərdə iş imkanlarını təmin etməklə innovasiyaların tətbiqi iqtisadi bərpa və inkişafı hədəfləyir. Tədbirdə digər rəsmi nümayəndələr də çıxış ediblər. Naftalan neftinin daha da inkişaf etdirilməsi, eyni zamanda buradakı xidmət keyfiyyətinin artırılması, xidmətlərin çeşidləndirilməsi, gələcəkdə Su Qovşanda turizm mərkəzi fəaliyyətə başladıqdan sonra Naftalanla Su Qovşan arasında bir turizm marşrutunun formalaşması, ətraf regionlardan, xüsusən Gəncə, Bərdə, Tərtərdən olan insanların həm Naftalan, həm Su Qovşanda gündəlik və yaxud da ki, daha uzun müddətli turizm fəaliyyətlərinin həyata keçirilməsi imkanı yaradacaq. Və Dövlət Turizm Agentliyi olaraq bizim əsas planlarımız bu istiqamətdədir. Su Qovşanda istirahat parkının və müəyyən turizm infrastrukturunun təməli bu ilin əvvəlində atılmışdır. İlkin plana görə bu ilin sonuna qədər orada ilkin infrastruktur işləri yekunlaşacaqdır. Lakin bu fazalarla görülən bir işdir. Yəni bir neçə fazaya bölünür. Əsasən Su Qovşan su anbarının bütün ətrafında, yəni həm şimal, həm cənub sahilində infrastrukturun qurulması nəzərə tutulur. Konferans 3 paneldən ibarət olacaq. Konferansımıza Azərbaycan, Türkiyə Respublikası, Ukrayna Respublikasının, Almanya Federativ Respublikasının, Latviya və Litva Respublikalarının, Rusiya Federasiyasının turizm və səhiyyə sahəsində xidmətləri olmuş nümayəndələri, o cümlədən dövlət hakimiyyət orqanı nümayəndələri iştirak edir. Konferans çərçivəsində konferans iştirakçıları Qarabağın işğaldan azad olunmuş Su Qovşan qəsəbəsinə səfər edəcəklər. Qeyd edək ki, konferans çərçivəsində Azərbaycan Sağlamlıq və Termal Turizmə Dəstək Assosiasiyası və Almanya Tibbi Sağlamlıq Assosiasiyası arasında əməkdaşlıq memorandumu imzalanıb. Konferans 2 gün davam edəcək.